Prezident İlham Əliyev BMT Baş Assambleyasının 75-ci sessiyasının prezidenti Volkan Bozkır'ı qəbul edib. Hoş gelmişsiniz. Sizinle defalarla görüşmüştük. Bakıda siz defalarla olmuşsunuz. Ama bu dəfə BMT Baş Assambleyasının prezidenti kimi səfər edirsiniz. Çok güzel hadisədir, şadam ki, Azərbaycana səfər edirsiniz və bildirməliyəm ki, biz fəxr edirik ki, qardaş ölkənin nümayəndəsi BMT Baş Məclisinin prezidentidir və bilirəm ki, COVID-ə baxmayaraq 75-ci sesiya uğurla davam edir və burada sizin böyük səyləriniz vardır. Eyni zamanda bizə göstərdiyiniz dəstəyə görə təşəkkürümü bildirirəm. Bilirsiniz ki, biz COVID-lə bağlı bir neçə təşəbbüslə çıxış etdik. Həm Türk Şurasının zirvə görüşünü keçirdik, Qoşulmama Hərəkatının zirvə görüşünü keçirdik və COVID-lə bağlı BMT Baş Assambleyasının xüsusi sessiyasının keçirilməsinə də nail olduq və sizin də böyük dəstəyiniz oldu. Və hesab edirəm ki, ondan sonraki hadisələr göstərdi ki, doğrudan da bu indi gündəlikdə duran önəmli məsələlərdən biridir. Çünki vaksin millətçiliyi, vaksinların ədalətsiz bölüşdürülməsi bugün artıq dünya gündəmini zəbt edən bir məsələdir. Azərbaycan ilk ölkələrdən idi ki, bu məsələni açıq qaldırdı və bugün biz çalışırıq ki, bu ədalətsizliyi aradan qaldıraq. Eyni zamanda 30-dan çox ölkəyə biz maddi və humanitar yardım göstərmişdik. COVID dönəmində və bu fəaliyyəti davam etdirmək əzmindəyik. BMT qurumları ilə bizim ənənəvi sıx əlaqələrimiz olubdur və bu əlaqələr davam edir. Müharibədən sonraki dövr ərzində təmaslar daha fəal olub və bu təmaslar davam etdiriləcək. Və əlbəttə ki, bundan sonra BMT dünyanın aparıcı qurumu kimi post-münaqişə dövründə də fəal olmalıdır. Mən dəfələrlə bildirmişdim ki, Dağlı Qarabağ münaqişəsi həll olunub, Azərbaycan bunu həll edib və 30 ilə yaxın kağız üzərində olan qətnamələri yerinə yetirib və artıq münaqişə tarixdə qalıbdır. İndi isə yeni dövr başlayıb, quruculuq dövrü, bərpa dövrü, artıq buna da start verilmişdir. Və BMT-nin bütün qurumları ilə, o cümlədən UNESCO ilə biz artıq sıx təmasdayıq. UNESCO ilə gedən müzakirələr əsnasında missiyanın göndərilməsi nəzərdə tutulur. Əslində, biz münaqişə dövründə dəfələrlə UNESCO-ya müraciət etmişdik ki, fakt araşdırıcı missiyanı işğal edilmiş bölgələrə göndərsin. Çünki orada bizdə olan məlumata görə bizim tarixi, dini, mədəni abidələrimiz ermənilər tərəfindən dağıdılmışdır və biz istəyirdik ki, beynəlxalq təşkilatlar, o cümlədən bu məsələlə bilavasitə məşğul olan UNESCO gəlsin və bunu təsdiq etsin. Əfsuslar olsun, münaqişə dövründə bu təklifimiz cavabsız qalmışdır. Ancaq münaqişədən sonra indi missiyanın göndərilməsi gözlənilir. Biz bunu alqışlayırıq, çünki azad edilmiş torpaqlarda erməni vəhşiliyi, vandallığı göz qabağındadır. Və nə qədər çox beynəlxalq təşkilatlar bunu öz gözləri ilə görsələr, o qədər də münaqişə ilə bağlı, Ermənistanın işğalı ilə bağlı dünya birliyində təsəvvür daha geniş olur. Bir sözlə, hörmətli Volkan bəy, biz bu istiqamətdə işlərimizi davam etdirəcəyik. Bir daha Azərbaycana gəldiyiniz üçün sizə təşəkkürümü bildirmək istəyirəm. Bilirəm ki, siz bu yaxınlarda Türkiyə, vətəninizə səfər etmişsiniz və Azərbaycana yenə də vətəninizə səfər edirsiniz. Cümhurbaşqanı, cənab prezident, gerçekten Azərbaycana Birleşmiş Milletler Genel Kurulu Başkanı olarak ilk ziyaretimi yapıyor olmaktan dolayı büyük bir memnuniyet ve onur duyuyorum. Tabiatıyla Azerbaycan Birleşmiş Milletler bakımından çok önemli bir ülke. Zat halinizin
salgın döneminde öncülük ettiğiniz Birleşmiş Milletler özel toplantısı gerçekten zamanlı ve son derece önemli sonuçlar ortaya çıkaran bir toplantı oldu. Sizin aylar süren çabalarınız aslında bana başkanlık etmeyi onurunu bahşetti. O açıdan size teşekkür borçluyum. Ayrıca Bağlantısız Ülkeler grubunun başkanlığını son derece başarılı bir şekilde yürütüyorsunuz ve Birleşmiş Milletler bakımından çok önemli bir gruptur. Bunun başkanı olmak da ayrı bir önem taşır. Bu açıdan da size çabalarınıza teşekkür etmek amacıyla geldim. Tabiatıyla bir Türk Genel Kurul Başkanı olarak da Azerbaycan'a gelmek benim için ayrıca bir mutluluk ve onur kaynağı. Bütün bahsettiğiniz hususlarda gerçekten New York'tan dikkatle takip ediyoruz.